Rusya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova çeşitli briefingdə jurnalistin sualını cavablandırarkən deyib ki, Fransa Bakı ilə İrəvan arasında münasibətləri normallaşdırmaq üçün həyata keçirdiyi vasitəçilik səylərində hər iki tərəfin mövqeyini nəzərə almalıdır. Biz dəfələrlə demişik ki, bir tərəfdən Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması ilə bağlı Rusiyanın səylərinə əks olmayan, onları təkrarlamayan, bu səyləri pozmayan bütün təşəbbüsləri alqışlayır. Digər tərəfdən isə Fransanın bu istiqamətdə fəallığı bizə yaxşı məlumdur. Bu cür vasitəçilik səyləri çərçivəsində münaqişənin hər iki tərəfini, yəni həm Azərbaycan, həm də Ermənistanın ilk növbədə mövqeyini nəzərə almaq lazımdır. Bunlarsız vəziyyətin nizamlanmasında hər hansı bir irəliləyişə ümid etməyinə dəyməz. Bu bütün vasitəçiliyin alfa və omegasıdır. Maraqlıdır, Zaxarovanın bu yanaşmasını Fransaya etiraz kimi qəbul etmək olarmı? Politolog Samir Hümbətov Bakı xəbəri açıqlamasında bildirib ki, Zaxarova bu açıqlaması ilə Fransaya açıq şəkildə bu məsələ bizim özümüzə aiddir demək istəyir. Həmçinin Fransaya çatdırır ki, sən çalışırsan ki, özünü bölgəyə soxasan, ancaq bu mümkün olmayacaq. Rusiya burada əlavə oyunçuların olmasını istəmir. Digər tərəfdən Zaxarova onu da bildirib ki, Fransa tərəfləri xüsusilə də Azərbaycanı başa düşmür. Rusiya yaxşı başa düşür ki, Azərbaycan bu məsələdə prinsipialdır. İstənilən neqativ addımın nəticəsi ona baha başa gələ bilər. Rusiya bunu bilə-bilə onu qeyd etməyə çalışır ki, bölgəni Fransa yaxşı tanımır. Bölgəni tanıyan bu prosesdə iştirak edən Rusiyadır. Fransanın yanlış addımı Rusiyanın da bugünkü prosesdə roluna təsir edə bilər. Yəni, bildirmək istəyir ki, hər hansı bir artıq hərəkət bütün prosesi boza bilər. Mən hesab edirəm ki, Rusiya dominantlıq etmək istəyir, amma o da alınmır. Burada həmçinin Türkiyə amili də var. Bütün bunları nəzərə alaraq qeyd edə bilərik ki, bugün ölkə ilə bağlı baş verən hadisə Fransanın mövqeyini ortaya qoyması Rusiyanın özünü də narahat edir. Rusiya mümkün qədər çalışır ki, birincisi Fransanı Qarabağ ermənilərdən, ikincisi isə Ermənistandan uzaqlaşdırsın. Bir sözlə Rusiyanın bu mövqeyindən belə bir nəticə çıxır ki, Fransanın yardım şorusuna etiraz etsə də, özü də obyektiv ola bilmir. Moskvanın bölgədəki hegemonluq marağı buna imkan vermir.